Dostlar, salamlayıram hamınızı. Bildiyiniz kimi çox adam açılışlardan, gambitlərdən anlayışı var. Ancaq oyun sonluğuna gələndə çətinlik çəkirlər. Çünki oyun sonluğundan çox praktikaları yoxdur və mən bu videolarımda gördüyünüz kimi sizə bir neçə dərsdəki oyun sonluqlarla bağlı videolar çəkirəm və istəyirəm ki, siz oyun sonluğunda bu gedişləri əzbərləyəsiniz. Bu gedişlərdən artıq anlayışınız olsun və udduğunuz oyunu uduzmayasınız. Ona görə də mən yenə də sizin üçün oyun analizi təşkil eləmişəm və gəlin birlikdə ona baxaq. Adi bir situasiyadır, ancaq bir də görürsüz ki, adi bir situasiyada rəqib düzgün oynayır və biz isə kobud səhvlər eləyərək bərabərə qalırıq. Halbuki bizim udduğumuz oyunlardır. Məsəl üçün lövhəyə baxırsınız ki, bir piyada bizdə qalıb, rəqibdə isə heç bir piyada yoxdur, təkcə şahı qalıbdır. Bu çoxsuna sadə gələ bilər. Yəni nə var ki, burada uda bilərik. Ancaq adi səhvlər eləyərək biz bu oyunu bərabərə də eləyə bilərik səhv edib. Gəlin sizin üçün seçdiyim oyunlara bir-bir baxaq. Belə bir vəziyyəti gəlin indi analiz eləyək. Biz nə etməliyik və rəqib nə edəcək buna? Bizim görürsünüz ki, piyadamız Y2 xanasındadır və Y şaquli zolağındadır. Və bizim şahla tutacağımız hansı xanalar olmalıdır? Əlbəttə ki, F7 və D7 xanalarını biz şahla tutmalıyıq ki, piyadamızı müdafiə eləyərək biz piyadamızı vəzirə çıxardaq və rəqib də bunu bilir və şahını elə hərəkətlətdirməlidir ki, biz şahımızla 7-ci xanalara nəzarət etməyək. Bunun üçün də və rəqib şahını elə oynayacaq ki, opozisiya vəziyyəti alınacaqdır. Biz 7-ci xanaları tutmaqda çətinlik çəkəcəyik. Və belə bir situasiyada bizim ilkin gedişimiz piyada ilə yox, birbaşa şahla hərəkət elətdirməkdir. Və belə bir vəziyyətdə biz piyadanı yox, şahı hərəkət elətdirməliyik. Əlbəttə ki, şahımızı mərkəzə oynamaq. Rəqib də bunu bilib şahını mərkəzə oynayır. Biz isə yenə oynayırıq şahını. Rəqib isə şahını yenə hərəkət elətdirir. Biz isə artıq Y4 xanasına şahımızı qoyduq. Gördüyünüz kimi artıq opozisiya xətti alındı. Nə rəqibin şahı önə gələ bilir, nə biz önə gedə bilirik. Burada isə rəqib şahını nə sağa, nə sola oynaya bilməz. Əgər rəqib şahını sola oynayarsa da biz rəqibin şahının əks istiqamətinə çıxacağıq. Əks istiqamətə çıxmaqla artıq bizim şansımız yaranır ki, 7-ci xananı tutaq. Və rəqib bunu bilir. Rəqibin geri oynamaq şansı var. Ona görə də sağa sola yox, birbaşa şahını geri oynayır. Biz isə yenə şahımızı hərəkət elətdiririk. Mərkəzdən heç bir yerə sapmadan. Rəqib isə burada yenə sağa sola oynamır, birbaşa şahını geri oynayır. Biz isə yenə şahımızı irəli oynayırıq. Burada isə rəqib artıq məcburdur ki, sağa sola oynasın və əgər rəqib sola oynayarsa da biz şahımızı gördüyünüz kimi rəqib şahının əksinə oynayır. Və rəqib şahı istəyəcək ki, bizim piyadamıza hücum eləsin. Biz isə piyadamızı hərəkət elətdiririk. Yenə artıq rəqib bizim piyadamıza yaxınlaşarsa biz şahımızı bir xana geri çəkirik və burada şah gördüyünüz kimi artıq piyadanın üstünə gələ bilmir. Çünki piyada bu xananı qoruyur və bu xanaları da şah nəzarət eləyir. Rəqib şahı artıq məcburdur ki, geri oynasın. Biz isə artıq piyadamızı müdafiə eləyirik və bundan sonra rəqib və bu gedişdən sonra artıq rəqib şahını ola bilər ki, Y8 xanasına oynasın. Biz isə şahımızı mərkəzə oynayırıq. Piyadamızı hərəkət elətdirmirik. Burada isə gördüyünüz kimi yenə opozisiya xətti alındı və rəqib şahı ya sağa, ya sola oynamağa məcburdur. Burada Zuguzbank vəziyyəti yaranıbdır. Rəqib şahı sağa oynayarsa da biz rəqib şahının əks istiqamətini oynayır və D7 xanasını tutaraq artıq piyadamızı vəzirə çıxardırıq və burada artıq qaralar məğlub olur. Belə bir vəziyyətdə isə görürsünüz ki, biz şahımızı 7-ci xanaya çatdırmaqda çətinlik çəkirik. Çünki rəqibin şahı həmin xanaları tutur. Biz artıq sağa sola hərəkət elətdirməliyik şahımızı. Rəqib isə öz şahını yenə F8, F7 xanasında gəzdirəcəkdir və burada bizim yeganə çıxış yolumuz piyadanın birini qurban vermək. Çünki biz piyadanın birini qurban verməklə rəqib şahı artıq gələcək H8 xanasına və biz artıq şahımızı F6 xanasına oynaya biləcəyik. Buna görə də piyadanın birini qurban veririk. Əlbəttə ki, rəqib şahı götürən kimi biz artıq F6 xanasına gəlirik və bundan sonra F7 xanasına biz nəzarət eləyə bilərik. Rəqibin artıq burada bir gedişi var. Əlbəttə ki, G8 xanasına oynayanda biz isə piyadanı önə çəkirik. Gördüyünüz kimi artıq rəqib F8 xanasına, H8 xanasına gələ bilmir. Çünki piyada nəzarət eləyir. Həmçinin də F7 xanasına gələ bilmir. Qaralar məcburdur ki, şahını H7 xanasından çıxartsın. Burada isə biz F7 xanasına şahımızı yerləşdirməklə piyadamızı G8 xanasından vəzirə çıxardıq. Burada düzgün oynamaq lazımdır. Əgər biz burada səhv bir gediş eləyəriksə də burada heç isə alına bilər. Ona görə də diqqətlə oynamaq lazımdır. Oyunda bir də görürsüz belə də bir vəziyyət yaranır. Görürsüz ki, rəqib şahı bizim piyadalarımıza yaxındır və piyadalarımızı hər an götürə bilər. Ancaq biz burada vəziyyəti düzgün qiymətləndirməliyik. Çünki rəqib şahı burada bizim piyadalarımızı götürə bilməz. Biz ola bilər ki, fikirləşə bilərik ki, oyun ərzində həyəcanlana bilərik
bilərik. Fikirləşə bilərik ki, rəqib şahı bizim piyadalarımızı götürəcək və lazımsız gedişlər eləyə bilərik. Vəziyyəti analiz eləmək lazımdır ki, burada rəqib şahı bizim piyadalarımızı götürə bilməz və biz gedişlərimizi düz etməliyik. Və burada bizim düzgün gedişimiz piyadalarımızı yox, birbaşa şahımızı hərəkət elətdirməliyik. Bizim burada yeganə çıxış yolumuz şahımızı hərəkət elətdirməliyik və şahımızı əlbəttə ki, G2 xanasına oynayırıq. Rəqib öz şahını bizim piyadalarımızın ətrafında hərəkət elətdirir. Çünki heç bir piyadamızı götürə bilməz. Hansısa bir piyadamızı götürsə, artıq həmin piyadanın kvadratından çıxacaqdır. Şah piyadanın kvadratından çıxsa, həmin piyadaya artıq çata bilmir və həmin piyada maneəsiz vəzirə çıxa bilir. Və burada artıq biz şahımızı hərəkət elətdiririk. Rəqibin şahı isə yenə piyadaların önündə qalmağa çalışır. Biz isə burada ola bilər ki, piyadamızla şah verə bilərik. Çünki burada məqsədimiz şahı mərkəzdən qaçırtmaqdır və bizim şahımız artıq gördüyünüz kimi C4 xanasında olan piyadamıza yaxınlaşır və rəqib əgər A5 piyadamızı götürsə, artıq görürsünüz ki, mərkəzdən qaçmış sayılır və bizim şahımız gəlib D7 xanasını rahat tuta bilər. Buna görə də rəqib şahı həmin piyadanı götürmür və geriyə oynayır. Biz isə şahımızı yenə hərəkət elətdiririk. Rəqib şahı yenə mərkəzdən qaçmaq istəmir və şahını həmişə mərkəzdə saxlamaq istəyir və biz piyadanı əlbəttə ki, önə çəkirik ki, rəqib şahı artıq B6 xanasına gələ bilməsin və burada artıq qaraların şahı yenə geri oynayır. Biz isə şahımızı hərəkət elətdiririk və qaralar yenə mərkəzə gəlir şahını. Gördüyünüz kimi şah 7-ci xanadan və mərkəzdən qaçmaq istəmir. Çünki mərkəzdən və 7-ci üfüqi zolaqdan çıxsa, biz artıq rahat qələbə qazana bilərik və burada isə rəqib heç-heçəni axtarır. Biz isə əlbəttə ki, piyadamızla şah veririk. Şah bizim piyadamızın önünə keçir. Biz isə digər piyadamızı hərəkət elətdirdik burada. Burada isə rəqib piyadalarımızın arasına keçmək istəyir. Biz isə şahımızı yenə 7-ci şaquli istiqamətə hərəkət elətdiririk. Bizim piyadamızı götürərsə də biz şahımızı 7-ci xanaya oynayıb piyadamızı vəzirə çıxarda biləcəyik. Belə bir vəziyyətdə bizim fikrimiz soldakı piyadada olmalı və bütün hesablarımızı soldakı piyada üstündə qurmalıyıq. Çünki biz G4 piyadasını vəzirə çıxartmaqda çətinlik çəkəcəyik. Çünki rəqibin şahı düzgün mövqeyini tutubdu və biz burada rəqibin şahını hesab aparmaqla, düzgün gedişlər etməklə biz udacağıq. Burada bizə lazım olan şahımızı yaxın zamanda rəqibin piyadasına çatdırmaq. Və burada bizim gedişimiz əlbəttə ki, rəqib şahına şah verməkdir. Şah bizim piyadamızın önünə keçir. Bizim burada gedişimiz isə soldakı piyadamızı irəli sürməkdir. Bu gedişi etməklə biz rəqibin piyadasını önə gəlməyin qarşısını alırıq. Çünki növbəti gedişdə bizim şahımız C7 xanasını tutmaq üçün daha az gediş lazım olacaq. A6 xanasında olan rəqibin piyadasını götürsək, burada bir gediş udacağıq. Çünki əgər rəqibin piyadası A5 xanasında olsaydı, artıq biz 7 gedişə yox, 8 gediş edəcəkdik bunu. Və burada rəqibin gedişi əlbəttə ki, şahını geriyə oynamaqdır. Biz isə şahımızı irəli oynayaraq rəqibin C6 xanasına gəlməyinin qarşısını alırıq. Əlbəttə ki, şah bizim piyadamızın önünə keçən zaman biz piyadamızı hərəkət elətdiririk. Rəqib şahı geriyə oynayır, biz isə şahımızı piyadanın arxasına oynayırıq. Rəqib şahı əgər H8 xanasına və ya da şahını önə gələrsə də biz artıq şahımızı sola çıxırıq. Rəqibin şahı artıq burada ya geri oynamalıdır, ya H8 xanasını oynamalıdır. Əlbəttə ki, geriyə oynarsa da biz şahımızı irəli sürürük. Rəqibin burada bir gedişi var. Ya F8 xanasına çıxmalıdır, ya H8 xanasına çıxmalıdır. Əgər H8 xanasına çıxarsa da biz rəqibin şahına şah veririk və gördüyünüz kimi əgər rəqibin şahı G8 xanasına gələrsə də biz şahımızı geri oynaya bilirik. Ancaq burada biz gediş itiririk. Ona görə də biz rəqibin şahına şah vermirik. Piyadamızı eləcə də qoyuruq və rəqibin A6 xanasında olan piyadasına şahla hücum edirik. Əlbəttə ki, şah bu piyadanın önünü kəsməlidir. Piyadanı da götürmək üçün rəqibə 2 gediş lazımdır və əlavə olaraq 1, 2, 3, 4 gediş lazımdır ki, rəqib şahı gəlsin 7-ci xananı tutsun və biz şahımızı hərəkət elətdiririk. Rəqib şahı məcburdur ki, bizim G6 xanasında olan piyadamızı götürsün. Çünki onu nəzarətsiz qoysa bizim piyadamız vəzirə çıxa bilər. Bizim piyadamızı məcburdur ki, götürsün. Biz isə şahımızı yenə hərəkət elətdiririk. Rəqib şahı əlbəttə ki, gördüyünüz kimi bu xanalara yaxınlaşmaq istəyir. Artıq gedişdə uduzuqdur. Biz isə artıq piyadaya yaxınlaşmışıq. Rəqib şahını hərəkət elətdirir. Biz isə piyadanı götürürük və rəqib öz şahını hərəkət elətdirir. Bizim bir gedişimiz qalıb ki, artıq B7 xanasına nəzarət eləyək. Şah isə bir gediş G2-dir. Və bizim burada növbəti gedişimiz şahımızı G7 xanasına oynamaqla piyadamızı vəzirə çıxar. Gəlin burada indi şah versəydik nə olardı ona baxaq. Əgər biz şah versəydik, əlbəttə ki, rəqibin şahı G8 xanasına oynayacaqdı. Biz isə piyadaya hücum eləsəydik, rəqib şahı götürəcəkdi. Biz yenə piyadaya hücum eləyirik. Rəqib şahı hərəkət eləyir.
Və burada gördüyünüz kimi rəqib şahı B7 xanasına artıq nəzarət eləyir. Və ona görə də deyirəm ki, burada şah vermək əvəzinə biz şahımızı hərəkət elətdirməliyik ki, rəqibin şahını bir gedişdə udaq. Şahmat oynayanlar belə bir vəziyyətlə çox rastlaşıblar. Burada gördüyünüz kimi bizim bir piyada üstünlüyümüz var. Rəqibin isə bir piyada əksiyi var və şahlar hələ mərkəzə çıxmayıbdır. Belə bir vəziyyətdə biz şahımızı mərkəzə çıxmaq və şahımızı fiqur kimi istifadə etməliyik və piyadalara nəzarət etdirməliyik. Həmçinin də şahımızla opozisiya vəziyyətini qorumaqla rəqib şahını və piyadalarını səhv etməyə məcbur edir. Və bizim növbəti gedişimiz əlbəttə ki, şahımızı hərəkət elətdirməliyik. Rəqib də mərkəzi tutmaq üçün öz şahını hərəkət elətdirir. Və gördüyünüz kimi şahlar bir-birinə yaxınlaşdı və mərkəzdə opozisiya vəziyyəti yarandı. Bundan sonra biz vəziyyəti düzgün qiymətləndirməliyik. Rəqibin solda bir piyadası var, bizim isə 2 piyadamız var. Və rəqib şahı bizim soldakı piyadalara hücum etmək istəyə bilər. Və bizim həmin şahın qarşısını almaq üçün yeganə çıxış yolumuz həmin piyadaları önə çəkməkdir. Və gördüyünüz kimi şah bura gələ bilmir. Biz şahı bu xanalardan da məhrum etməliyik. Ona görə də piyadamızı 2 gediş önə çəkməliyik. Rəqib isə digər tərəfdəki piyadalarımızı bloklamaq istəyə bilər və öz piyadasını 2 gediş önə oynaya bilər. Biz isə planımızdan əl çəkməməliyik və növbəti gedişdə A4 sürüşü etməliyik ki, şahın bu xanalara gəlməyinin qarşısını alaq. Rəqibi məcbur eləyək ki, piyadalarını önə çəksin. Rəqib isə yenə öz piyadalarından hücum eləyə bilər. Bizim isə növbəti gedişimiz H3 gedişi etməkdir. Çünki növbəti gedişdə biz C4 sürüşü eləyə bilərik və yaxud da rəqib əgər piyadasını önə çəkərsə də biz piyadasını götürüb rəqibin piyadasını bloklaya bilərik. Rəqib isə burada şahını hərəkət elətdirmək istəmir. Çünki rəqib şahını mərkəzdən hərəkət elətdirsə, artıq uduzmuş sayıla bilər. Ona görə də piyadasını 2 gediş önə çəkir. Biz isə növbəti gedişdə bilirik ki, C4 sürüşü eləyəcəkdir. Ona görə də biz H3 gedişi etməklə rəqib piyadasının önünü kəsə bilərik və yaxud da sağdakı rəqibin piyadalarını bloklaya bilərik. Bunun üçün biz H3 gedişi eləyəcəyik. Əlbəttə ki, rəqib C4 gedişi eləyərək bizim H3 piyadamıza hücum etsə, biz həmin piyadanı vurmamalıyıq. Biz piyadamızı önə çək ki, rəqibin piyadası burada bloklansın. Bizim çünki məqsədimiz sağdakı piyadaları bloklamaqdır və şahımızla həmin piyadaları götürməkdir. Burada əlbəttə ki, rəqib ola bilər ki, mərkəz C2 piyadamıza hücum etmək istəyə bilər və yaxud da F2 piyadamıza hücum etmək istəyər və F4 sürüşü eləyə bilər. Bizim isə növbəti gedişimiz rəqibin H7 piyadasını yenə bloklamaqdır, yenə önünü kəsməkdir. Biz burada piyadaların önünü kəsməyə çalışmalıyıq. Çünki biz bir piyada öndəyik və bizə bir piyada bəs eləyir ki, biz vəziri alaq və rəqibi məğlub eləyək. Burada isə biz piyadaları dəyişməyə tələsməməliyik və rəqibin piyadalarını bloklamalıyıq. Ona görə də biz H4-dəki piyadamızı H5 sürüşü etməliyik ki, H7 piyadasını da bloklayaq. Rəqib əlbəttə ki, bizim piyadamızın çox qabağa getməyinin qarşısını almaqdan ötürü H6 sürüşü eləyir. Çünki piyadanın çox qabağa getməyi artıq rəqib üçün təhlükə ola bilər. Bizim isə növbəti gedişimiz rəqibin C4 piyadasına hücum etməkdir. Çünki C4 piyadasına hücum etməklə rəqib məcburdur ki, bizim piyadamızı götürə və biz isə F4 xanasında olan rəqibin piyadasını C2 piyadamızla bloklayacağıq. Əgər rəqib bunu götürsə, biz C2 piyadamızla götürürük və gördüyünüz kimi rəqibin sağda 2 piyadası artıq bloklanıbdır və burada artıq rəqib məcburi gediş etməlidir. Bunun üçün artıq şahını hərəkət eləyir. Biz isə rəqibin solda tək qalan piyadasına hücum etmək istəyirik. Bunun üçün də şahımızı hərəkət elətdiririk. Əgər rəqib şahı geriyə oynayarsa da bizim məqsədimiz burada hansı piyadaları götürməkdir? Əlbəttə ki, H6 piyadasını götürməkdir. Çünki rəqibin şahı gördüyünüz kimi bu xanalara gələ bilmir. Rəqibin şahını azdırmalıyıq. Bunun üçün də gediş hesabından rəqibin şahını udacaq. Belə ki, biz şahımızı hərəkət elətdirdik yenə mərkəzə. Rəqib isə öz şahını A7 xanasına çəkmək istəyir. Çünki fikirləşir ki, biz piyadalarımızı önə çəksək, A7 xanasındakı olan tək piyadasını biz qalib gələcək və 2 piyadadan biri vəzirə çıxa bilər. Ona görə də məcburdur ki, A7 xanasında olan piyadasını müdafiə etsin. Biz isə gördüyünüz kimi 2 piyada bizə yaxındır və biz şahımızla həmin piyadalara hücum eləyirik. Rəqib həmin piyadalara yaxınlaşmağa çalışsa da artıq gedişdə uducuqdur. Biz piyadanı götürürük. Rəqib isə bizim cüt piyadamıza hücum etmək üçün şahını önə gəlir. Biz isə yenə planımızdan əl çəkmirik. Rəqibin H6 piyadasını götürməyə çalışmalıyıq və şahımızı hərəkət elətdiririk. Rəqib öz şahını hərəkət elətdirir. Biz isə artıq C6 gedişi eləyərək rəqibin
H6 piyadasına artıq hücum edirik və gördüyünüz kimi artıq H5 piyadamıza rəqibin şahı heç cür mane ola bilmir və artıq qələbə qazanmışıq. Belə ki, şah bizim cüt piyadamıza hücum etsə, biz rəqibin piyadasını götürürük. Və burada artıq rəqib şahı gedişdə uducuqdur. Biz artıq vəzirə çıxdıq. Də görürsüz ki, piyadalar eyni olsa da bizim şahımız rəqib şahının vəziyyətindən daha yaxşıdır. Çünki rəqibin piyadalarına daha yaxındır və rəqib şahı heç cür hərəkət edə bilmir. C7 piyadasını boşda qoymaq istəmir. Ona görə də bizim növbəti gedişimiz hansı gediş olmalıdır? Əlbəttə ki, 3 piyadamızı önə çəkməkdir və rəqibin piyadalarına hücum etməkdir. Belə ki, piyadamızı hərəkət elətdiririk. Rəqib isə öz şahını bu xanalarda ancaq məcburdur ki, hərəkət elətdirsin. Çünki digər xanalara getsə, artıq biz C7 piyadasını da götürə bilərik şahla və digər piyadaları da götürə bilərik. Ona görə də şah məcburdur ki, piyadanın arxasına oynasın. Biz isə piyadalarımızla rəqib piyadalarına hücum edirik. Belə ki, C4 gediş eləyirik. Rəqib isə yenə şahını bir gediş sola oynayır. Biz isə hücum eləyirik piyadalarla. Və burada artıq görürsünüz ki, rəqib məcburdur ki, piyadamıza hücum etsin. Biz isə həmin piyadanı götürürük. Rəqib də məcburdur ki, bizim piyadamızı götürsün. Və burada gördüyünüz kimi, rəqibin artıq piyadası təhlənifdir və biz şahla həmin piyadaya hücum eləyirik. Rəqib isə öz şahını önə oynaya bilər. Biz isə həmin piyadanı götürərək özümüz üçün vəzirə çıxan maneəsiz bir piyada yaratdıq. Burada ola bilər ki, rəqib bizim C4-dəki tək qalan piyadamıza hücum eləyə bilər. Burada isə biz A6 gedişi etməklə A4-dəki piyadamızı artıq vəzirə çıxartmağa çalışmalıyıq. Rəqib isə bizim piyadamıza yaxınlaşır. Piyadamızı önə çəkirik. Rəqib bizim piyadamızı götürməklə biz şahımızı B7 xanasına oynayırıq. Rəqib isə öz piyadasını təhlükədən çıxartmaqdan ötürü 2 gediş eləyir. Bizim isə növbəti gedişimiz əlbəttə ki A6, A7 və sonda A8-dir. Rəqibin isə piyadası heç vəzirə çıxa bilmir. Çünki biz artıq gedişdə udmuşuq. Dostlar, biz sizinlə oyun sonluğundan bağlı bir neçə oyunu analiz elədik. Əlbəttə ki, bunlar sadə oyun sonluqlarıdır. Növbəti videolarımda mən sizlə daha qəliz oyun sonluqlarını analiz eləyəcəyəm. Bir də görürsüz elə bir vəziyyət yaranır ki, fiqur geridə oluruq və yaxud da piyada geri oluruq və orada biz qələbə qazana bilərik düzgün gedişlərlə. Bunları mən sizlə analiz eləyəcəyəm. Ona görə də bildirimləri açın ki, yeni video paylaşanda xəbəriniz olsun. İzlədiyiniz üçün sağ olun, minnətdaram sizə.